Ya biz İstanbulda olanda. Deyim ki, Vasifdən uzaq gəl, qadağan edirəm səni. Aa, yo, başqan çox istəyir, o başqa onun canıdır. Sən Allah. Onlar həqiqətən bəlkə də yeganə adam mənəm ki, onu mənədir. Ha. Allah haqqı, heç vaxt. Çünki onun canı, onu çox. Hazırsınız qızlar? Biz burada özümüz elə belə Vasifdən insan sevdiyini itirən zaman İstanbulda telefonda oxuyub atmışdıq Vasifə. O bir dənə buna etibar eləyən, bu onun can dostudur. Bu da baxdı dedi ki, "Həcim, mən bir də o mahnını oxumayacağam." Ha. Dedi, bir də mən o mahnını oxumayacağam. Dəcə siz oxuyun. Digər müğənnilər amma qısqanlar hə səni. Məsələn, duet oxusam. Ya, o insan bilir mən necə xarakterli insanam. Baxır. O hacım adı hacıdır, yoxsa özü həcidir? Ramildir adı, həci. Ramildir adı. Həci deyirlər. Mən elə bilirdim ki, adı həcidir. Yox, üç dəfə olub həcidir. Nə işə baxır? Ramil bəy nə işə baxır? Şəxsi biznesdir, biraz da. Biznes, biznesmen, dostumuzdur. Çox gözəl, lap yaxşı. Gözəl insandır, gözəl ürəyi var. Oradan, yəni, Şəbnəm buradadır deyənə tərifləmirəm, amma özünə şəxsi münasibətim var deyənə bilirəm xasiyyətini. Çox gözəl insandır, mülayim insandır. Yəni, qıraqdan baxsan, deyərsən ki, bu adamı yiyər. Amma çox adam deyilə bilir, yaşlı insandır, yaşında dedə. Ürəyi uşaq ürəyidir də. 42 yaşı var yazın, elə çox yaşlıdır. Mən də yaşlıdır. 42 yaş nədir hələ? Amma çox deyil də yaşlıdır deyil. Həci deyiləndə elə bilirlər. İnsanların gözündə hə, hələ canlanırdı. O yazılda da mənə kimi sağ olsun. Toçunu kopyadılar, sadəcə boyları. Can sağlığı versin. Allah hamıya can sağlığı versin. Ramil bəyin otaq qəşə bir çay çəkmişdir, tanış olaq. Sizin özünüzün şəxs olaq. Hamıdan gizlədirsən. Valla, mən gizlətməyim məqsədi var. Əcəb eləyirəm, çünki başımı çox çəkib. Dəki, bizə yoxdur xanımlar, Zeynəbdən gizlət başa çıxar. Yox, Zeynəb, Zeynəb heç var. Zeynəb bilir, tanıyır. Zeynəb tanıyır. Zeynəbdən gizlətmək olar, daha Elgizdən vasifdən yoxdur. Bilirsiniz, çox vaxtı onu biz gülməli kimi qəbul edir. Amma həqiqətən müğənni özü efirdə olar. Müğənni, şəxsi həyat belə bir şeydir ki, Zeynəb düzdür. Yəni, mənim əvvəl həyatımda bu mənim başıma gəlib, necə başıma gəlib, mən qorxmuram, mən heç vaxt zəif xanım da deyiləm. Amma elə insanlarımız, yəni bu camiyədə elə insanlar var ki, bilirlər sənin şəxsi həyatında, sənin həyatında bu şəxsdir. Yəni, onu bilə-bilə o insana sənsiz kənarda salam verməkmi, müəyyən şeylərmi? Salam, siz çox mədəni formada deyirsiniz. Bu şeylər mənim başıma gəlib deyə, mən elə o həyatıma, elə məhz o şeylər üstündə, o bəziləri üstündə son qoymuşam. Gözəl, möhkəm həyat qurmuşam. Bu mənim özüm üçün qalsın qoy kənarda. Heç bilməsinlər də kimdir. Başa düşdünüz də mənə. Çünki mənim, Vasifə bilir mən nə demək istəyirəm. Yəni, çünki, yəni bu mənim, yəni mən sevilsəm də, mən nə qədər mən çox sevilsəm də, o kənar o bəzi viruslar ona imkan verməyiblər. Bir balaca çevrəsinə toplaşmaq mı deyim, nəsə, yəni bunu məni qıcıq edib, mənə son qoydurublar buna. Amma çox şükür ki, mən seçimimi düzgün etmişəm və gözəl həyatım var, gözəl ailəm var. Və o insan üzdə də olsa, o insan heç vaxt o viruslara baxası insan da deyil. Amma yenə də gizlin qalsa yaxşıdır. Ailə elə bir şeydir ki, hər müəllimənin də başına gələ bilər, birinci ailəsi düz gətirməz. Həkimin də başına gələr. Şərt müğənni deyil ki. Müğənni, o demək deyil ki, biz müğənnilərdən danışaq. Hə, yəni müğənnilərdən söz gedəndə. Deyirəm ki, indi ola bilər ki, məsələn, Ramil bəy, sabahlarım, nə bilim, bilmirəm, hansısa müğənni, nədir, könlünə xoş gəldi. Heç var, yəni o təbiyyətdə. Sən necə qarşılayarsan? Mən birincidə yanılmışdım, çünki o insanın qanında, canında var idi. Amma yəni mənim çox şükür ki, bu dəfə yanılmamışam. Hə, eləməz yanılır. Heç var, yanılmamışam. Çünki də artıq seçimini eləyib də. Məsələ vardı, yəni bir iş var ki, burada sən desən ki, yəni müğənni kimi, bilin kimsə var, yəni bu, əgər artıq ailədirlər. Əlbəttə, ailə necə olur? Ki, başqa müğənnə. Evlad var, evladını sevir. Hər gün ondan məşğul olursa, hər gün ondan nəfəs alırsa ailə necə olmalıdır? Əlbəttə. Yel gəlmişkən qaynana və qaynatanın görüntüləri var. Lavya xanım, düz mü deyirlər? Gəlin... Ocağa çəkin. Yox, gəlin qaynanaya çəkin. Hanı bu mu? Hanı sevən yox hanım. Hanı? Nəyəcə qalsın? Yani beni gördün. Beni gördün yoksa. Dur ayola. Beni de gördün. Haydi cimler misin? Gel buraya. Harada? Gel. Harada? Gel. Sen böyle desteysen her zaman. Almıştı ya. Onları bizi görmüyor ama sen her zaman beni desteysen. Bu
bugün bu həqiqətən bu gözlənilmədən bir şey idi. Niyə çağırdım? Papa oğlu atası kimi utancaq, görünmür Lamiyaxan, istəmir. Amma mama hər zaman deyir ki, mən sənə dəstəyəm, mən sənin yanındayam. İlk öncələr ola bilər, biraz çox istəmirdi mənə, amma sonra gördü ki, Şəbnəm onu necə çox istəyir, o da çox istədi. Bəli, bəli. Onu etiraf edirəm. Elə doğru mu deyil? Düzdür. Bəli. Əlinin kiçik toyundu da, hər kəs mama. Məlikə xanım orada bir şeir dedi, anadan. Mələkə xanım sonra biləndə ki, qaynanam da dedi ki, o necə sizə görə həyəcan keçirdi, ağladı, öndə durdu sən ağlayanda. Düzdür, mən anamı yaş yarımda itirmişəm. Allah hər zaman Zəmər Gül xanım deyir ki, mən sənə anayam, mən sənə dayağam. Kimlər nə yazır, nə pozur, o yazsın. Əsas mən varam, biz sənin arxandayıq. Bu çəkiliş məsələsini sən də qarşı olursan. Necə qarşı? Məsələn, bizimkilər gəlsin, otursun qaynanan, qaynatan sən yanında. Çox olub, çəkiliblər. Doğrudan. Artıq çox çəkilmişik. Xəyirdə deyirlər ki, məncə çəkilib. Çəkilib, çəkilib. Lap yaxşı. Çox gözəl, çox şad oldum sənə görə, valla. Münasibətin də belədir ki, yəni ki... Mən özüm mehriban insanam. Heç kimdən acı danışım, düşmənçi. Bu məndə yoxdur, bacarmıram sadəcə elə şeyi. Sən həcinin üçüncü yoldaşı olmağa razı olarsan? Nə deyə yapışmısınız ki, nə həcilə danışırsın? Yox, həcilərdən danışırsın. Yox, heç vaxt. Olur da, hindi görsən ki, həciyəm üçüncü yerdə qalımı saxlayırlar. Üçüncü özdən, üçüncü birinci deyərdin də. Niyə mən üçüncü yapardın? Birinci olar. Gənc həcilərimiz var. Ay Zeynə, yoxa mənə. Nə olar? Sən gənc həcilərimizi götür ki, sütlə. Sən Şəbnəmə söz atırsan. 42 yaş o qədər də böyük yaş deyil. Mən ben qocalmışam, Gülən. Mənim də 42 yaşım var da, olacaq. Şəbnəm xanım, maşallah, bir dənə övladı var, gözəl böyük balası var. Mən yazıqam da bir... Nəzə qoy, bir xonça oynasın da, xonça. Qırmızı bağlayın. Bu kişi əgər təmin eləyirsə... Ondan sonra... Yox, elə şey yox. Sən bütün ehtiyaclarını ödüksüzdür mü? Nə bir söz deyirsən? Sən deyirsən, bizim ikimizi bir dənə həciyə ərəbəyəm. Mənə 3-4 kəlmə izin verərsən. Az öldürərək bu həmin yazı həciyəm. Olar bir söz deyim. Niyə məhz kişilər və bəziləri hər şey pulda... Düzdür, çox şey pulla həll oluna bilər. Amma... Mən yenə deyim, hər dəqiqə Vasika deyəcək ki, sən o ələkçinin nəyini şey tutan kimi, Vasika bilir ki, deyirəm. Mən heç bu sənətə gəlməmişdən, mənim Allaha çox şükür, çoxlarla artıq maşınım da var idi, evim də var idi, pulum da var idi, heç popülər deyildim. Onda da kəsibə gedirdim. Hər şeyim, yox, yox, bir dəqiqə, Həcir Amin yox idi heç. Mənim öz ilk ailəm. Onda kəsib fanaqlarım var idi, gedərdim. Çox, mənim hər şeyə gücüm də var idi, hər şeyim də var idi. Yox, gücüm də var idi, zəngilə var idi. Amma sevgi var, ha, o ürəkdə bu var, ha. Siz varın, sevmə daha yaxşı olur. Xeyr, xeyr, o siz Sən nə deyirsən ki, kasıb, yəni ki, belə varırı söhbəti, bax mən. Niyə çox şükür, getdiyim mən normal imkanı. Bax mən, mənim maşınım da var idi, pulum. Mənə bilə deyəcək ki, kasıb, axı sən kasıba getməmsən, sən də zənginə getməsən, hər şeyin də var idi. Yəni ki, mən o sevgi olmayanda, sevgi olmayanda, o varı devləti hər şeyi atıb, sevgiyə qaçırsan.